Görkəmli alim, yazıcı və pedagog Mircəlal Paşayevin zəngin və çoxşaxəli fəaliyyəti nəinki öz dövründə, həm də gələcək nəsillər üçün örnəyə çevrilib. Bu fikirlər Bakı Dövlət Universitetində ədəbiyyatşünas alimin 115 illik yubileyinə həsr olunan konfransda bildirilib. Universitetin rektoru Elçin Babayev bildirib ki, Azərbaycan maarifçiliyi tarixində öz dəst xətti olan Mircəlal Paşayevin yaradıcılıq xüsusiyyətləri, ədəbi irsi gənc nəslə çatdırılır. Təsadüfü deyil ki, bugün təkcə Azərbaycanda deyil, ölkə hüdudlarından kənarda da görkəmli ədibin həyat və yaradıcılığı geniş şəkildə öyrənilir və əsərləri müxtəlif dillərdə nəşr edilərək maraqla oxunur. Konfransda Mircəlal Paşayevin elmi fəaliyyətindən bəhs olunan video çarxda nümayiş olunub. Mircəlalın əsərlərini indi oxuduqca onların nə qədər zamanla uzlaşdığının bir daha şahidi oluruq. Tədbirlər planı çərçivəsində həm konferans keçiririk, eyni zamanda tələbələrimiz arasında kiçik heykəllər üzrə müsabiqə də elan etdik. Mircəlal elə bir irs qoyub gedib ki, o daim tədqiq olunur və bundan sonra da tədqiq olunacaqdır.